Dövlət Sərhəd Xidmətinin əməkdaşları tərəfindən növbəti dəfə təxmini çəkisi 30 kiloqram narkotik vasitənin, psixotrop və güclü təsirli maddələrin, eləcə də silah-sursatın dövlət sərhədindən qaçaqmalçılıq yolu ilə Azərbaycan Respublikasına keçirilməsinin qarşısı alınıb. Fevral ayının 27-sində Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Horadiz sərhəd dəstəsinin xidməti ərazisində Beyləqan rayonunun İmamverdili kəndinin yaxınlığında yerləşən sərhəd zastavasının xidməti sahəsində şübhəli şəxs qismində saxlanılmış 1991-ci il təvəllüdlü Cəlləbad rayon sakini Xəlilov Natiq Mayıs oğlunun əlindəki bağlamaya baxış zamanı içərisində 3087 qram qurudulmuş marihuana, 2941,4 qram heroin, 730 həb metadon, 120 kapsul pregabalin, 1945,8 qram metamfetamin, həmçinin 9 mm kalibirli bir ədəd Baredda A6 və 8 mm kalibirli bir ədəd Lord T-822 tapancaları aşkarlanaraq götürülüb. Mart ayının 4-də Füzuli rayonunun Arayatlı kəndinin yaxınlığında yerləşən sərhəd zastavasının xidməti sayəsində bir nəfər şəxs ərazidən bağlama götürərək hadisə yerindən uzaqlaşmağa cəhd edərkən saxlanılıb. Bakı şəhər sakini 1990-cı il təvəllüdlü Nəcəfzadə Ceyhun Eyvazoğlu olması müəyyənləşdirilmiş şəxsin əlindəki bağlamaya baxış zamanı 192,8 qram heroin, 982,2 qram tiryək, 3007,1 qram həşiş qətranı, 6 ədəd metadon, 100,1 qram metamfetamin, 224 kapsulda pregabalin dərman həbləri aşkar edilib. Mart ayının 6-sında Beyləqan rayonunun İmamverdili kəndinin yaxınlığında yerləşən sərhəd zastavasının xidməti sahəsində dövlət sərhədinin gücləndirilmiş üsulla mühafizəsi üzrə tədbirlər nəticəsində sərhəd boyu ərazidə hərəkətdə olan Nexia Ravon markalı 90 PN-378 dövlət nömrə nişanlı avtomobil içərisində 3 nəfər sərnişin ilə birlikdə saxlanılıb. Avtomobilə baxış zamanı bir ədəd göy rəngli bağlamanın içərisində 16983,118 qram tiryək və 400 ədəd M40 həbləri aşkar olunaraq götürülüb. Avtomobildəki şəxslərin Bakı şəhər sakinləri 1998-ci il təvəllüdlü Zaur Məzahiroğlu, 1998-ci il təvəllüdlü Zeynalov Ramiz Rafiqoğlu və Şamaxı rayon sakini 1998-ci il təvəllüdlü İbadov Sərvin Sərvət oğlu olması müəyyənləşdirilib. Araşdırma zamanı onlar törətdikləri cinayət əməllərini etiraf edərək əraziyə narkotik vasitə götürməyə gəldiklərini bildiriblər. Bütün faktlar üzrə cinayət işləri başlanılıb, saxlanılan şəxslər təqsirləndirilən şəxs qismində cəlb olunaraq barələrində həbs qəti imkan tədbiri seçilib. Cabir Məmmədov, Səs TV.